Bugünler Xocalı faciəsinin il dönümüdür. Xalqımızın tarixində ən ağır faciələrdən biridir. Həmin günləri bizim nəsil yaxşı xatırlayır. Bir gecədə minlərlə insanımız məhv edildi, öldürüldü, şikəst edildi, təhqir edildi. Qocaya, cavana, uşağa, körpüyə baxmadılar. İnsanlarımızı təhqir etdilər, meyitləri təhqir etdilər. Böyük bir vəhşilik edildi. Və bu vəhşiliyi Ermənistan etdi. Erməni cinayətkarlar etdi. Ancaq eyni zamanda bu vəhşiliyin arxasında Rusiya imperiyası dayanırdı. 92-ci ilin fevralın 26-sı gecəsi Xocalıya hücum edən erməni quldur dəstələri ilə yanaşı Rusiyanın 366-cı alayı polku da bu cinayətdə iştirak etdi. Niyə bu baş verdi? Niyə bu mümkün oldu? Bunun ağrısını biz o nəsil hər zaman yaşamışıq. Bugün də o ağrını ürəyimizdə daşımaqda davam edirik. Niyə bu mümkün oldu? Sualına cavab tapmağa çalışırıq. Axı, bizim xalqımız öz torpağına bağlı bir xalqdır. Bizim xalqımız öz insanına saygılı bir xalqdır. Elə həmin günlərdə nə qədər qəhrəman əskərlərimiz var idi, gənclərimiz var idi, fədakar insanlarımız var idi, həyatlarını təhlükəyə ataraq vətəni, torpağı, xalqı müdafiə eləməyə çalışırdılar. Ancaq o faciə mümkün oldu, o soyqırım mümkün oldu. Nədən? Əvvəla dostu düşməni tanımamaqdan, tarixi yaddaşın zəifləməsindən. Mən xatırlayıram, həmin günlərdə bizim fədakar insanlarımız gözləmirdilər ki, erməni tərəfi, qonşularımız, hətta bizə qarşı müharibə aparsalar da, torpaqlarımızı iddia etsələr də, gözləmirdilər ki, qonşu belə bir vəhşilik eləyə bilər, qonşu belə bir xainlik eləyə bilər. Düşünmürdülər ki, Moskva bu qədər ikiyüzlülük eləyə bilər, Moskva bilavasitə bu cinayətdə iştirak eləyə bilər. Ancaq biz bunu bilməliyik ki, torpağımıza göz tikənlər, bu torpaqdan bizi məhv etməyə, kənarlaşdırmağa çalışan qüvvələr var. Bu Xocalı faciəsi əsl bir qətliam idi, soyqırım idi. Xocalı faciəsi bir etnik təmizləmə idi. Ermənistan bizim torpaqlarımızı iddia eləyir. Rusiya imperiyasını idarə edən qüvvələr isə Qafqazda mümkün qədər daha çox torpağı biz türklərdən, biz azərbaycanlılardan təmizləyib, onlara sadiq görünən ermənilərə təhvil vermək siyasətini aparırdılar. Bu bir gerçəklikdir. Bəs özümüz, mən xatırlayıram ki, həmin il fevralın 5-də, 6-sında Azərbaycan parlamentinin binasında böyük bir xalq müşavirəsi keçirildi. Həmin müşavirə, 2 gün davam edən müşavirədə o zamanki Azərbaycan prezidenti Ayaz Dəlibov daxil olmaqla Azərbaycan hakimiyyət dairələri geniş bir şəkildə iştirak edirdilər. Əbülfəz Elçibəy daxil olmaqla xalq hərəkatının rəhbərləri, təmsilçiləri iştirak edirdilər. Başqa ictimai-siyasi xadimlər, tanınmış ziyalılar, mütəxəssislər, canı yanan insanlar böyük bir müşavirə keçirilirdi. O müşavirəyə mən sədrliyə girdim, ona görə də detallar nə qədər yadımdadır. 2 gün çox maraqlı müzakirələr getdi, çox kəskin diskusiyalar oldu, çox həqiqətlər söylənildi. Və xalq müşavirəsi Ayaz Mütəllibovdan ya xalqı qorumağı, ya da istifa verməyə tələb edildi. Həmin günlərdə xalq müşavirəsi Ayaz Mütəllibova ultimatum verdi bir növ ki, xalqa sahib çıx. Əgər bu vəzifəyə sahiblənmirsənsə, bu xalqa, torpağa, insanlara da sahib çıx. Təəssüf ki, o hakimiyyət, Moskva tərəfindən müəyyənləşmiş hakimiyyət bu işin öhdəsindən gəlmədi və o faciə baş verdi. O günlərin yaranmış əhval-ruhiyyəsini biz xatırlayırıq. Cəmiyyətdə bir ümitsizlik, inamsızlıq yaranmışdı və biz xalq cəbhəsi olaraq qərar qəbul etdik və martın ortalarında Ağdamda xalq cəbhəsinin məclisini keçirərək xalqı göstərdik ki, bu faciə bizim mübarizə əzmimizi, gələcəyə inamımızı qırmamalıdır, sındırmamalıdır. Biz
yolumuzu devam etmeliyik. Torpaqlarımızı müdafiə etməyə devam eləməliyik. Ölkəmizin müstəqilliyi uğrunda mübarizəmizi devam etdirməliyik. Ve xalq əslində qalsa bu yolun mübarizəni devam elətdirdi. Ama o günlerde hakimiyyətin səriştəsizliyi, bacarasızlığı, xalqa laq etdiyi, minlərlə insanın həlak olduğu bir hadisə haqqında cəmsi iki adam ölüb kimi yanlış məlumatları yaymağı, dünya bizdən informasiya gözlədiyi günlərdə bu informasiyanı verməmək, bunları biz hamımız xatırlayırıq. Və bugün də oxşar bir hakimiyyət Azərbaycanda at oynadır. Əliyev rejimi 17 ildir ki hakimiyyətə yiyələnib və 17 ildə xalqa zidd siyasətini davam elətdirir. Bugün də eyni qaydada yalan söyləmək, gerçəkləri ortaya çıxarmamaq, məsələn, Xocalı soyqırımının dünya miqyasında tanınmasını tələb ediriksə, nədən Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti rəsmi surətdə bunu tanımaq istəmir? Yaxud bugün ordudakı vəziyyət, korrupsiya, əskərə diqqətsizlik, saygısızlık, zabitin yüksək zabit adına yaraşan bir şəkildə yaşamasını təmin etməmək, bütün bunlar təbii ki, narahatlıq yaradır. Ölkədə hüquqsuzluq, özbaşınalıq, insanların haqq ədalət tapa bilməməsi, insanların bütün azadlıqlarının, hüquqlarının, istər siyasi, istərsə də iqtisadi hüquqlarının, mülkiyyət hüquqlarının pozulması həmin dövrün dərəbəliyini xatırladır. Ona görə də əgər biz hər hansı bir şəkildə xalqımızın faciələr yaşamasını istəmiriksə, xalqımızın öz imkanlarına layiq şəkildə yaşamasını istəyiriksə, ölkədə vəziyyət dəyişməliyik. Ölkədə xalqın hakimiyyətə gəlməsini təmin etməliyik. Bugün Xocalı soyqırımı günlərində biz günahsız həlak olan minlərlə soydaşımızı xatırlamaqla, onların xatirəsi qarşısında baş əyməklə yanaşı, gələcəyə inamımızı qoruyub saxlamalıyıq. Ölkəmizin dünya miqyasında normal bir ölkəyə çevrilməsini, xalqımızın öz istedadına, zəhmətkeşliyinə, Tanrının bizə verdiyi, ölkəmizə verdiyi sərvətlərin yaratdığı imkanlar səviyyəsində yaşamasına nail olmalıyıq. Mən inanıram ki, biz birgə səylərlə bunu edə biləcəyik.